Onu yaxşı hazırlaşmışdır, çalışırdım ki. İstəyirik ki, yəni, bizim canlıq yolumuzu davam edəcək. Yəni, bu həftə elə narahatçılığımız olmasın qayıb. Elə şükürlər olsun Allah ki, yəni, oyunda dönüş yarada bildik. 2-0 öndə olurlar. 2-2 oldu, sonra 2-2 oldu, sonra yenə də qələbə qolum vurdum. Öz komandamı təbrik edirəm, sağ olsun yəni uşaqlar ki, belə bir qalibiyyəti bizim azarkeşlərə təqdim elədi. Azarkeşlər möhtəşəm idi bu gün, sağ olsun. Yəni bu gün həqiqətən çox azarkeş gəlmişdi. Öz təşəkkürümü bildirəm, yəni Nefti haqqında da uzaq xoş sözləri demək olar. Nefti komandası həqiqətən, yəni, flagman. Qara, ikinci qol haqqında soruşmaq istəyirdim, sən sanki dayanmışdın, Kaya topla gəlir. O momentdə Kaya, yəni belə deyərdim ki, bir biraz ədalətsizlik elədi, yəni bir şəxs olaraq. Çünki o Kardozanı görmüşdü və dayanmaq istəyirdi, mənim irəldə olduğumu görüb dayanmadı. Sən də dayanmışdın sanki. Mən artıq o görürdü Kardozanı, ona görə dayandım ki, yəni öz oyunçulardı, yəni topu out atmalıydı, amma atmadı. Yəni, şükürlər olsun Allah, geridə qaldı, yəni indiki... Onun idarəçiyi necə rast aldınızı? Yəni ki, sudiya haqqında danışmaq istəmirəm, sudiya çalışdı qədər, yəni ki, ədalətdə aparmaq çalışdı. Yəni, belə bir sudiya da bir şeydir ki, əgər qərəz elədinsə özür istəyən, yəni qərəz, insan qərəzdə olmazı. Bir neçə epizod deyən müdafiədə boşluğa görürsün, yəni bunun səbəbi nədir? Yox, sözsüz Nefti komandasına qarşı daima 90 dəqiqə yəni sıx oynayıb, onlara şans verməmək imkanı yoxdur. Həqiqətən Nefti komandası hər şeydən şans yarada bilən oyunçular var. Qarşı 10 dəqiqədə nə oldu? 2 dənə haradasa belə deyək, özü itirdi ya kiməsə reçələyəcək? Olur, olur. Son dəqiqələrdə orada. İki fikirli yarandı məndə son dəqiqələrdə. İstədim ki, top saxlayaq və yanlış qərar oldu. Görmədin yəni Reynan özü qasmışdı qalaq? Yox, görmədim. Həqiqətən görsəydim, bilərdim 4 olardı yəni ki. Amma həqiqətən görmədim, düşünürəm ki, görməliydim. Nefti formasını səsləyənim çıxmağa nəyəsə karaydı oynasın. Yo yo, Rus Hüseyinlə yəni demişdik dəyişəcəkdik sezonun axırınızda. Amma əlinə tərs gəlir. Yo, öz adını da geyinə bilərdim, amma belə problem yoxdur. Nefti bizim ürəyimizdə çox sevindim.